Dilimi boğazından çıxardarsan. Hayır, dilimi boğazından çıxardaram. Sənin yaşayışın onu pozvayt Mənim, eləyir. ya, mənim elə özüm də pozvalit eləyirəm. Ona yaşayışıma da kursam. Öz yaşayışıma kimlər kursdu belə? Elə mənim yaşayışıma yaxşı oğlanlar, yaxşılar kursdu. Dəqiq yaxşıların Elə adından 100%. danış. Nə də abi, qabağınıza susuram. Necə susuram, kurslar? elə- Yaşayışıma necə kursdu? Ya, ay bala, ay gəlin. Yaşayışıma necə kursdu yaxşılar? Yaxşı, hə, yaxşıya yaxşı patteşka olar, düzə də düz patteşka olar, qaqaş. İndi bu düz sən olursan burada. Elə mənim qabağım, mən səhv sənsən, düz də mənəm. Səhv mənəm, düz sənsən. Sənin yaşayışın düz deyil ümumiyyətlə. Sən öz dediyinə özün inanırsan, yoxsa Mən necə? öz dediyim yox, mənim dediyimə çoxları inanır, nəinki mən. Aha, hətta. Sən nə ürək yemisən? Ola bilər ki, sənə kimsə kursdur, sənin ola kurs sənin olmağa ehtiyacın var deyə bəlkə sən kur, amma mənim kurs eskas kursu olmağına ehtiyacım yoxdur. Elə mən öz özümə kursamsa qıradakı maraqlandırmır məni. Sən özün özünə kurssan? Hə, başqasına ehtiyacım yoxdur ki, mənə başqası kurs olsun. Çünki mən zəif bənd deyiləm. Mən də sənin kursam da belə yaşayışı var. Yaxşı Sən mənə, bilirəm. sən mənə kurssan, Hmm. və sənin özündən xəbərin var ümumiyyətlə. Özümdən necə xəbərim var? Ümumiyyətlə sənin özündən xəbərin var. Özündən xəbəri olmayan sən olarsan. Məsələn, özündən sənin nəyin görə? Sən heç yaşayışından xəbərin yox. Eliyə çox sağ ol. Yaşayışımdan xəbərim yoxdur. Məsələn, ümumiyyətlə sənin heç yaşayışından xəbərin yoxdur. Sən bu sözü deyib arxasında dura bilsən? Arxasında dayanıram ki, arxasında dayanıramsa deyirəm də. Konum ata bilsən mənə, olduğun yerə gəlməyən şəlpi olar. Konum atım sənə. Konuma gələnsən. Yox, konuma gələnsən. İminliyə məhləvə qədər gələrəm də, problem deyil. Məhəlləmə kim gələrsən, sən elə palojnan da elə mənim ayağıma gəlmək sonra. Eybi yox, qoy mənim palojnam Ay, alsın. sağ ol, sənin palojnandır. Konum ata bilsən, yoxsa yox. Dibinə gəlmək sənin palojnandır. Necə başa düşmədim? Deyirəm də, sözü bir dəfə. Yox, yəni Abi bunun bunu abi bunu makyaj yapdıracağam abi Gürkan han. Nə deyirsən? Eşitdiyimi deyirəm. Sən niyə belə paykaboy paykaboy? Nə vaxt sən belə böyüdün, Ala quturdun? yaxşı ilə yaxşı kim danışarlar, pislə pis kim danışarlar, paykaboyla paykaboy kim danışarlar. Hətta, Hə necəsənsə eləncində danışıram sənə. hətta diyorsun. Elə həri. Cıracam, cıracam, bir dənə tələsməyim, bu maskasını da cıracam. A sən sünnət olmusan, ha? Yox, sünnət olmamışam. Eləmək Niyə sünnət istəsəm açıb qoya bilərəm ortaya. Sən eşidirsən mən qoyun qırxan qayçı var, e? Hə. Salam. Onunla sünnət eləyəcəm axşam sənə. Axşama hazırlaş. Eşidirsən məni dostum? Sən sünnət işinə baxansan? Hə? Böyrü. Deyirəm sünnət işinə baxansan? Sünnət işinə baxan deyirəm, səni də bir kişilər içinə qatmaq istəyirəm. Deyirəm bəlkə sən də bir kişi olasan. Kişilərin içinə qatmağa deyəndə ki, qaqaş mən kişiyəm, kişilərin içində nə edirəm ki? Sən özünü kişi kimi aparmırsan. Özümü kişi kimi aparım deyəndə ki, sən indi belə bir sımasın. Qadınla normal danışmaq lazımdır. Kişi ilə də kişi kimi danışmaq lazımdır. Mən səninlə normal danışıram, deməli sən onda kişi deyilsən. Nə danışırsan sən? Deyirəm ki, orada havalar necədir siz tərəfdə? Yaxşıdır. Havalar yaxşı deyə belə. Gör nə deyirəm, sən nə danışırsan? Eşidirəm, görə bilmirəm. Sənə görürəm, sözünü eşidirəm. Bu nə ürəyi yeyib uşaqlar? Bu kim belə belə Mən də şişirdi? yemişəm. Hə. Bəlkə sən ürək yeyib ürəklənirsən, amma biz ürək yeməmiş də ürəkliyik. Yox, ey, sən nə vaxt belə şey elədin, belə ürəkləndin? Nə oldu sənə birdən? Sən belə döyürdün axı. Sən kim qazzadı belə? Mənə heç qaz qazlamayıb, qaqaş. Mən elə özümü belə normalındayıq, narahat olma sən. Dəqiq? Yox, saniyə. Yox, dəqiq beləsinə. Sən nə ürək yedin, bala gəldin. Ay gəlin. Dedim axı ürək yeyən sən olarsan, biz ürəkliyik. Eşidirsən məni? Eşidirəm sən. Səni düz qoyaram. Yaxşı, yaxşı qulaq as mənə. İndi sən Amma mən keçirsən, sən, yanına amma mən sən bağlayırsan. düz qoy, sən mənə düz qoy bəyirəm, amma mən sən düz qoy belə düz də gedərəm elə. Gör nə deyirəm? Yayını bağlayırsan indi. Mənə bir dənə konum atırsan. Sənə nəyə görə konum atmalıyam? Yayında ola-ola gəlirəm sənin yanına. Niyə sən konum at? Sən niyə konum atmalıyam? Ömə, ha, xeyirdir. Nəyə görə? Dalaşır. Dəl dol yayını bağla. Yox, sən sözü beləçinə çatdır da. Padmanatı sözü beləçinə çatdır, xala oğlu. Monitor sənə bir dəqiqə orada şey eləyəcəm mən, sünnət eləyəcəm. Sən Gör nə heç nə deyirəm. eləyənməzsən, qaqaş, danışma fikir ver. Ha, başımdakı açqın çıxart görüm. Başımdakı askı sənə girmir. Oldu. Başımdakı açqın çıxart. Başımdakı açqıya nə olub qaqaş? Taxmışam. Başındakı açqı, başındakı açqını çıxart. Tanışın açqı. Şişib hə bu sənin. Tanışın açqı deyil, ya, özüm almışam, öz açqımdır. Başındakı açqını çıxart, 3-ə qədər sayıram. Üçə kimi sayırsan? 3-ə kimi sayıram, bəli. Başındakı aç... Boynunun dalındakı gülə bax hə bunun. Yan. Başının ortasında çapığa bax hə bunun. Bir dənə səbirli ol, mən sənə deyirəm. Səbirli ol. Səbirliyəm, səbirliyəm. Şişi bir də sözdür. Bu artırıb, buna bunun böyüyü buna çoxdan da əl gəzdirmir. Bu şişib bu. Təkər bir dənə qatdala içəri. Tələsmə. Sən indi hansı tərəfdəsən? Gəlin. Gözlə. Ay gəlin. Səbirli ol. Səbirliyəm. Səbirliyəm. Uşaqlar səhifəmizə Səbirli spam ol. atmasınlar. Bir dənə ekran vura bilərsiniz. Mən bunun ağzını qaşıyacağam. Siz narahat olmayın. Siz dayanın, qulaq asın. Səbirli ol, indi görəcək kim kimin ağzını qaşıyacaq. Sür bir dənə. Səbirli ol, qardaşım, mən səni qayıdıram. Səbirliyəm, səbirliyəm. Allah Səni yaxşı, səbirli ol bir dənə. Keçin xanım, keçin, keçin başınıza dönüm. Keçin, keçin. Vurun, Keçin. vurun, bırak, vurun görək, vurun görək. Onun ağzını qaşıyacağıq qardaşım. Dubai, Roma, xoş gəl. Oo, canavarlar burada, akulalar buradadır ki. Hə, eşidirəm səni. Neçəyə Ha, buyur. zevkdirsən? Hə, buyur eşidirəm səni. Bunun adresini hələ ki bilmirəm. İnşallah tapacam amma belə getsə. Adres tap. Eşidirsən mən Payka boy? Sən qaqaş, sən. Eşidirsən sən? Sən İminli kimi sən. kimi yox ay qaqaş, sən kimi kimin adresini tapırsan? Sənin başvava gəlib bala. Sən promoy adresi və Mən gələcəksən. nə davakar birisi deyiləm, nə lazborşik deyiləm. Mən sadə bir insanam, sadə hərəkət eləyən oğlanam. Başa düşdün? Mən də bilirsən Amma kiməm? mənim üstümə kimsə xod gedirsə, mən bir dəfə arxaya atıram, iki dəfə arxa atıram. Və görərəm ki, üçüncü arxaya atmağa yer yoxdur, onun elə üstünə gedərəm mən. Eşidirsən mən? Deyir, bəla gördün üstünə gəlir, bir addım at geri. Gördün yox, yenə bəla üstünə gəlir, iki addım at geri. Yox, gördün bəla yenə üstünə gəlir. Ya, atmağa addım yoxdur, sən addım at kes onun üstündən. Keçə bilərsən üstündən. Sənin nəinki üstündən, səni havalandıraram mən qaqaş. Havalandıra biləcək. Yox, qaqa gəlmişəm. Bununla mənim işim var. Bunu sünnət xəbəriniz var, bu sünnət olmayıb. Bunu sünnət eləməyə gəlmişəm. Niyə ki? Məsələn, sünnət olmamış vermirlər, başa düşmədim. Nə olub? Neynəsən ki mənə? O sözüvə görə səni asarlar, xəbərin var. Yox, sünnət olmamış nə olur ki? Sünnət olmamış sənin kimi Azərbaycanda insanlar sünnət olmamış yaşaya bilməz. Ha, yaşaya bilməz. Ona sən qərar verdin, yoxsa necə? Sənin adın nədir? Qaqa, Bu koş- görmürəm, bu sünnətin bura nə adiyyəti var ki, xalaoğlu? Sən sünnət eləyəcəyik, kişilər arasına qatacağıq. Fikrimiz odur. Səni adam eləmək, adam balası eləmək istəyirik. O qalan əti neynəyəsən? Artıq əti neynəyəsən? Qalan əti də verəcəm yaxınlarıma. Qalan əti ver neynəyəsən də başın gedib sən. Görüm meyillisən də. Amma yaxın saat söhbət eləmədən mən sən özünlə söhbət eləyirəm. Bəs onda bu nə gic-gic suallardır versən? Hə, açqın çıx.